Biz 7-ci sinif ümumi tarix yerinə nöşrən izahlarına başlayırıq. İlk paraqrafdan başlayaraq mövzumuz feodal münasibətlərinin meydana gəlməsidir. Biz bu haqqı Azərbaycan tarixində də öyrənirik, amma ə, burada müəyyən generallıqlar var ki, onları nəzərinizə çatdıraq. Ə, deməli, federalizmin ilk əlamətləri hələ quldarlıq quruluşu mövcud olan vaxt yaranmağa başlamışdı. Nə nədir bu feodalizm? Feod mülkdür. Mülk adlanır ə, feod. Ee, Onun sahibi ise Feodal'dı yani Melkader'di. Və e, şərqdə feodalizm daha tez yaranmışdı. 2-ci əsrdən yaranmağa başlamışdı bu şərqdəki feodalizm. E, Avropada isə biraz e, daha gec yaranmışdı. Quldanlıq quruluşu daxilində bu feodal münasibətlərin şəp etməyə başlanmışdı. Feydallar adətən, e, deməli, kənd, e, əsas istehsalçı qüvvə burada kəndlər idi. Quldanlıqda necə idi? Quldar idi, qul idi. Amma burada əsas istehsalçı qüvvə kəndlər idi və bu kəndlər e, feydallara həm mükəlləfiyyət e, həyata keçirir feydalar göd dövlətə həm də vericiyə deyil. Deməli, bu feydaların tapsa sahiblərində iki forması var: irsi və şərtlidir. Irsi odur ki, nəsldən nəslə keçə bilir. Amma şərti odur ki, bu müəyyən müddət sonra, yəni hərbi xidməti görə verilmiş tapsaqlar adətən müəyyən müddət sonra bu geri qaytarılır. Şəkl federalizmindən qərb federalizmində fərqli cəhətləri və fərqli bəxşə cəhətləri var. E, burada şəkl federalizmində əsas cəhət odur ki, burada dövlətə məxsus olur torpaqlar. Yəni suvarma sistemidir, əkinə yararlı torpaqlarda. Bunlar dövlətə məxsus olur. Amma qərb federalizmində belə deyil. Qərb federalizmində əsas e, torpaqlar fəddalların özünə məxsus olur. Və Əvvəlcə deməli bu tayfa başçıları kral olur, bunlar krala çevrilir sonra və onlar hərəkət edərək torpaq sahələrini də ə, elə kəndlilərlə birlikdə verirdilər öz döyüşçülərinə. Deməli döyüşçü nə oldu? Feodal oldu və nə oldu? Ferdal oldu. Ha, yəni fəddal münasibətləri təxmini belə yaranırdı. Və burada artıq fəddallar qruplara böl. Yəni təbəqələrə nərdivan yaranırdı. Ən yuxarıda kim dayanır? Kraldır. Kraldan sonra qraf və hersoklardır. Ondan sonra baronlar dörd. Daha sonra isə cəngəvərlərdir. Yəni ən aşağıda cəngəvərlərdir. Bir şey nəzərdə saxlayın ki, deməli kəndlilər bura daxil deyil. Və kral deyir ki, vasalımın vasalı mənim vasalım deyil. Yəni kral qraf və heç nə e, qralıdır. Ondan yuxarıdadır. Amma e, baron deyir ki, yəni mənim vasalımdir. Vasal nə deməkdir? Asil olmaq deməkdir. Yəni deyir o mənim vasalım deyil. E, və qeyd etdiyimiz kimi kəndlilər bura qətiyyən daxil deyil. Bəzən testlərdə verirlər, diqqət yetirin buna. Kəndlilər bura daxil değillər. E, Sonra deməli E, Burda 7-ci sinif dərslindən bir mənbə verilibdi. Yepiskop e, e, Fulbertin Bastard və Soyuna qarşılıqlı öhdəliklər haqqında Akvitaniya hesoquna məktubu vardı. Bu məktubdan verilibdi. Məktubun ümumi məğzini, yəni diqqət yetirirsiniz, nədən bəhs edilir? Burda sədaqətli olmalıdır, o, onun sirlərini verməməlidir, təhlükəsizliyini təmin etməlidir, təhlükəsizliyinə xərarət gətirməməlidir. E, Malikənə ziyan vurmamalıdır. Yəni bu kimi şeylərdir ümumi yadımızda qala biləcək bir şeylərdir. Bunları da burdan diqqət yetiririk. Sonra e, deməli baxın feodalizm dövründə əsas məsələ nədir? Yəni biz feodalizmdən danışırıqsa mütləq və mütlək deməli ki, burda natural təsərrüfat mövcud olur. Yəni siz düşünün. E, natural təsərrüfat nə deməkdir? Bazarla əlaqəsi olmayan, lazım olan məhsul Malçan da daxilində istehsal olunur. Əgər bazarla əlaqəsi olsa, lazım olan məhsulu gedib feodal e, bazardan alsa, bu nə olar? Bazar iqtisadiyyatı, əntə olacaq, pul olacaq. Və bunu nəyə gətirib çıxaracaq? Bu gətirib çıxaracaq e, kapitalizmin yaranmasına. Kapitala gətirib çıxaracaq. Onda heç feodalizm olmayacaq. Deməli, burdan belə aydın olur ki, biz feodalizmdən danışırıqsa, mütləq və mütləq natural təsərrüfat olmalıdır. Əgər əntə, pul, kapital varsa, onda bu heç feodalizm deyil. Aydın oldumu? Yəni ki burası e, yəni hər kəs anlamış oldu. Yəni e, feodalizmin canı, əsası natural təsərrüfatdır. Natural təsərrüfatsız feodalizmi düşünmək mümkün deyil. Natural təsərrüfatda nə oldu? Lazım olan məhsul məlikanə daxilində istehsal olunur. Bu da belə. Sonra e, burada bir yer vardı, e, yəni mükəlləfiyyət idi. Bir də vergilər vardı, əsasən e, məhsul vergisi. Müşəhləfiyyət nədir? Müşəhləfiyyət odur ki, lazım olan məhsul müşəhləfiyyət odur ki, üzr istəyirəm. Bax, gedib fədalın və ya da dövlətin hər hansı bir işində məcburi şəkildə işləməkdir. Havaya işləməkdir. Pulsuz, yəni müəyyən bir qarşılıq almadan işləməkdir. Ha, yəni bu da müəyyən günlərlə müəyyən olunurdu belə. Amma nə bir dəvət verici, vergi ödənişdi, adətən də məhsulla olur. Yenə deyirəm, əgər pulla ödesə, satıb pulun ödesə, bu artıq onu da kaptarizmi. gətirib çıxaraca kapitalizmə. Gətirib sonda kapitalizmə çağır. Kapitalizm münasibətlərinin yaranmasına çıxar. Ona görə də yəni məhsulla ödəniş olunmur. Üzərsizə, e, məhsulla ödəniş olur. E, yəni e, satıb pulu ödəmək söhbəti olmur. Hə, bu da belə. Sonra E, federalizmin özü də inkişaf mərhələlərindən keçibdi. Yeni rəsliklərdə bax bunu çox gözəl şəkildə e, veriblər. Əvvəlki e, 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 rəsliklərdə olmurdu bu federalizmin inkişaf mərhələləri. Amma indi e, çox yaxşı ki bu verilibdi. Hansı mərhələdədir? Birincisi, ümumiyyətlə orta əsrlər tarixi üç dövrə bölünür. Erkin, e, erkən orta əsrlər, klassik orta əsrlər, son orta əsrlər. Və erkən orta əsrlər 3-11 əhatə eləyir. Burada nə olur? Erkən federalizm dövrü olur. E, deməli, 3-11 e, Şərqdə də 5-11 Avropadadır. Sonra inkişaf etmiş orta əsrlər, yəni klassik orta əsrlə, yəni klassik feodalizm dövrü, inkişaf etmiş feodalizm inkişaf eləyir. 11-15-indəsələr həm şərqdə, həm də Avropadadır. Yəni həm şərqdə, həm qərbdə. Sonra son feodalizm dövrü isə ə, şərq, Avropada 16-17-də, şərqdə isə ə, 17 16-19-cu əsrlədir. Şəhkdə isə 16-19-cu əsrlədir. Və bu sonorta təsirlərdə, yəni son feodalizm dövründə artıq e, feydal münasibətləri dağılmağa başlayır. Kapitalist münasibətlərin çıxmasına başlayır. Artıq bax bunlar bayaq dedim ki, natural təsərrüfat idi, hə? İndi artıq natural təsərrüfat deyil. Artıq indi e, burada e, lazım olan məhsul həndə satış üçün istehsal olunur. Yəni artıq satışa da nəzərdə tutulur. Ona görə də bu nəyə gətirib çıxarır? Kapitalizmə gətirib çıxarır. Bir də e, bizdə şərqin federalizmi Avropadan fərqləndirən cəhətlərdən biri də odur ki, şərqdə daha çox təhkimli kəndi məsələsi önəmlidir. Təhkimli nə deməkdir? Yəni şəxsi cəhətdən aslı. Bir var iqtisadi cəhətdən aslı ola, bir də var şəxsi cəhətdən. Bu şəxsi cəhətdən aslı məsələsi daha çox Avropada olubdur. Amma şərqdə elə də e, şəxsi cəhətdən aslı olmayıblar kəndlər ən yəni, sadə iqtisadi əmlakə görə asıldılar. Və ə, hətta Avropada ə, bu məsələn biz öyrənəcəyik də qarşı növbəti mövzularda öyrənəcəyik ki, Tomas Münserin başçılığı ol, ilə Almaniyada olmuş isyanda hətta orada də təhkimlə olmayan kəndlər də təhkimlə halına salınmışlar. Sonra baxdıyamə kitablarında İngiltərədə onlar da orada da təhkimlə halına salınma vardı. Ha, yəni bu təhkimlə kəndi məsələsi biraz çox ağırdı. Çünki ə, şəxsi cəhətdən də asıladır. Yenə qeyd etmək üçün bax onlara e, kənddə icadə verilmişi Fədanın yanına çıxıb getsin. Sonra ona evlənmək hüququ belə yox idi. Belə, bugünkü mövzumuz bu qədər. Növbəti mövzumuz isə e, deməli olacaq xalqların böyüküçü, Avropa Hun dövləti və Axun dövləti.